Haniyəni və Məhəmməd Deyifi öldürməklə əlinin hara qədər çata biləcəyini nümayiş etdirən İsrailin Sinvarı öldürəcəyi bəlli idi. Burada əsas məqam Haniyədən fərqli olaraq Sinvarın xələfi məsələsinin sual altında olmasıdır və bu Qəzza müharibəsinin gedişini ciddi şəkildə dəyişdirə bilər. Birincisi, İsrail Həmas üzərində qələbəni nəhayət elan edə bilər. Qəzza daxilində Həmasa liderliyi üzərinə götürəcək nüfuzlu figurun olmadığı görünür. Haniyə və Sinvardan sonra qruplaşmada iki əsas lider qalır. Xalid Məşəl və Musa Əbu Mərzuq. Lakin hər iki şəxs Qəzzada deyil. Onların qruplaşmanı kənardan idarə etməsi mümkün olsa da, müharibədə ciddi qan itirən Həmasın müqaviməti böyük ölçüdə davam etdirəcəyi sual altındadır. Və bütün bunlar İsrailə qələbəni elan etmə imkanı verir. İkincisi, girovlarla bağlı danışıqlar yenidən başlaya bilər. Girov danışıqları ilə bağlı daha öncə ümidlər yaransa da, Haniyənin yerinə Sinvarın gəlişi maneə yaratdı. Təkcə ona görə yox ki, Sinvar döyüşməyin tərəfdarı idi. Həm də İsrail 7 oktyabr hücumunun memarı ilə danışıqlar masasında əyləşmək istəmirdi. İndi İsrailə qisas aldığını və qələbə qazandığını nümayiş etdirmək imkanı yaranıb. Və Netanyahu kabineti daxili tələbləri fonunda girovların qaytarılmasına çalışacaq. Həmas daxilində ümumilikdə Qəzzada da atəşkəs istəklərinin çoxalması, o cümlədən Biden administrasiyasının seçkilərə qədər nəticə əldə etmək istəyi bu imkanı gücləndirir. Və əsas suallardan biri Həmasın bundan sonra nə edəcəyi, Qəzzanın taleyinin necə olacağıdır. Bölgəyə sülh gələ və beynəlxalq nəzarət mexanizmləri altında yerli idarə etmə sistemi formalaşa bilər. Lakin bu yalnız İsrailin Həmasın silahı tamamilə yerə qoyması və qruplaşmanın faktiki hökumətinin ləğv edilməsi şərtlərinin reallaşması fonunda mümkün görünür. Girov danışıqlarının aktuallaşacağı fonunda Qəzzada hadisələrin inkişafına dair müəyyən təxminlər irəli sürmək olar. İsrail müqavimət göstərən qruplaşma üzvləri qarşı daha çox lokal xarakterli əməliyyatları davam etdirəcək. Beynəlxalq müstəvidə Qəzzanın bərpası və idarə edilməsi məsələsinin daxil olduğu sülh danışıqları başlaya bilər. Həmasın yeni liderinin danışıqlara sövq edilməsi işini ABŞ-nin istəyi ilə ərəb ölkələri həyata keçirəcəklər və alternativ seçim imkanının çox olmaması nəticə əldə etməyi asanlaşdıra bilər. Bu proseslər fonunda Həmas daxilində atəşkəs və döyüş tərəfdarlarının qarşı durması da mümkün gözləntilərdəndir.